Salam əziz izləyicilər. Sizi idman xəbəri mətbəxi verilişində Vüsal bağırır və tenissçi və tenis eksperti sağlamdır. Bugünkü gün biz sizə fitness sendviçi hazırlayacağıq. Ha, deməli fitness sendviçinin tərkibində maksimum qədər protein olduğuna görə bu sendviç deməli idmançılara oyundan qabaq məsələn, təlimləri və ya oyundan sonra maksimum qədər protein verəcək. Və sendviç haqqında bir məlumat vermək istərdim. Sendiqimizə daxildir toyuq əti, toyuğun sinə əti, qaynamış yumurtalar, çiyütd, sonra salat və televezərdən də istifadə eləmək olar. Əsas da ki, yəni sezona aid olaraq ə, turşu qayar və ya sadə qayar istifadə eləmək olar. Əvvəlcə toyuqun döşətindən başlamaq istərdim. İlk öncə toyuqun döşətini biz ə, qaynadırıq, yəni qaynatmaq daha yaxşı olar, amma qızartmaq istəyirsinizsə siz bunu minimum yağla və ya düzəcən yağı ilə qızarda bilərsiniz. Deməli toyuqun döşətini slayslara bölürük. slaisların sayı nə qədər balaca və nə qədər çox olsa, o belə daha yaxşıdır. Həzm olmaq üçün əslində daha rahat deməlik. Deməli toyuqlu böləndən sonra bizə lazım olacaq ə, bir qabda deməli smetanayla düşüldü qarışdırmaq ə, və sosumuzun hazırlanmasına başlayaq. Sosu nə üçün öncədən hazırlayırıq? Çünki sos özünə gəlməlidir və şüyüdnə smetana maksimum qarışmalıdır. Ona görə də məni sol salavi dili 2 qaşıq smetana və kim nə qədər istəyirsə, amma maksimum qədər şüyüd bu həzm olmasın daha xeyirli bir tərəvəzdir. Və bunu bunu qarışdırırıq və qarışdırandan sonra əlavə edirik duz tennisdən öncə də başqa idman növləri ilə məşq görmüşəm. Əslində professionalca götürsək, açılıq idman növünə məşq görmüşəm. Konkurso konkur belə deyim, idman növünə məşq görmüşəm. Bundan əlavə ə, başqa bir idman növlərinə keçsək, stolüstü tennisdən uzun müddət məşq görmüşəm və tennisə gəlməyimin məqsədi, şahlı arzum oldu idi ki, tennisdən məşq olmaq. Sadəcə gəldiyim yaş belə deyim, gec olur deyə mən tennisə 20 yaşında gəlmişəm, amma fiziki bacarıqlarım Məhdiyim, yaxşı olduğuna görə mən tenisi tez öyrənmişəm. Tenisdə məşçi çox böyük rol oynayır və hal-hazırda Azərbaycanda güclü məşçilər var, amma ki mənim tenisə gəlmək və gəlmək arzularımdan biri olub ki, mən tenisi özüm öyrənim və tenisdə belə bir idman növüdür ki, hansınki sən məşçisiz bir dərəcəyə qədər öyrənə bilərsən. Mən tenisi başlayanda divarla öyrənirdim, yəni sadəcə sizə top lazımdır, raketka və divar. Hal-hazırda mən Bakı Tenis Akademiyasında a, tenis a, oyunlarında iştirak edirəm, yəni tenis turnirində iştirak edirəm. Bizim həvəskar tenis turniri var, BT tenis turniri, hansı ki a, hər ay a, belə deyim keçirilir. Və bundan əlavə tenis eksperti kimi də kort vəziyyətinə çıxış eləyirəm. Və tenis safta belə deyim tenisə 2005-ci, 2004-cü illərdən baxıram və bölükdə vəsvan var tennisə. Tennisçilərəsə qayıtsaq, tennisçilər idmandan öncə, yəni tennisçilər elədi ki, bu idman növündə turnir ə, bir həftə ərzində keçilir və yaxud 2 həftə ərzində turnirin böyülüyündən asılı olaraq və bir həftə ərzində keçirilən turnirdə çox tennisçilər hətta ə, öz belə deyim, yemək rejimini maksimum qədər çətinləşdirirlər özlərinə görə, makaron və pendir yeməklə, çünki ə, çox enerji kaçlayırlar. Tenis oyunları olur, 3 saat, 4 saat keçir. Hətta ən uzun oyun götürsək, İznerlən Mahlutun oyunu 11 saat keçilib. Yəni 2 gün ərzində. Ona görə tenisçilərə çox böyük enerji lazım olur. Ona görə tenisçilər hətta fikirlərsək, oyunlar arası, yəni geyimlər arası, setlər arası banan da yeyirlər oyun ərzində. Və artıq soyusmuz özünə gələndən sonra keçə bilərik tərəvəzlərə. Deməli bizə hələ də lazım olacaq xiyar, hansının ki biz yenə də slayslara böləcəyik. Dünyanın ölkələrinə keçsək, əsasən yaxın xarici də olmuşam. Tenisi götürsək, Türkiyədə tenislə məşq olmuşam, amma sadəcə o peşəkar tenis olmur, həvəskar tenis olub. Bu ölkələrdə Rusiya, Gürcüstan, Türkiyə əlavə edə bilərlər. Ölkələrin mətbəxinə keçəndə isə mən əslində maksimum çalışıram, belə deyim, ağız dadımı dəyişim və maksimum dərəcədə fərqli-fərqli ölkələrin mətbəxinin dadın. Azərbaycan mətbəxindən başqa götürsək, mən mətbəxləri bölmürəm, sadəcə çalışıram maksimum qidamda, deməli, karbohidratlar və proteinlərin sayını tənzimləyim. Yəni bu ola bilər o, belə deyim, italyan spagetti də olsun, ola bilər ə rspor çoxdur. Yəni fərq eləmir. Yəni mənə lazım olan dərəcədə din, karbohidratlar və proteinlərlə ola bilərəm sü yeməydim. Bu mənə kifayət edir. Yəni, yəni yeməyin dadına çox bir privilegalarım yoxdur. Dünyanın tanınmış kişilərdən Rosa Federer idi. Hə, şahavudun olduğum fanatı və bundan əlavə ərsində Rafael Nadaldan da çox xoşuma çox xoşum gəlir və Çox üçün özünü də qeyd eləmək olar. Yəni çox istedadlı bir tennisçidir. Qadınlara gəlsək, qadınlarda Naomi Osaka hal-hazırda gəncələr arasında güclü bir tennisçi hesab olunur. Ə keçmişdə oynayan Maria Sharapova qeyd eləmək olar, hansının ki, gözəl fiziki nəticələri olub. Yəni bundan əlavə Venus və Williams bacılarının qeyd eləmək olar. Deməli, televizorlarımızı kəsəndən sonra biz artıq Ə, çörəyimizi kəçə bilərik. Ə, deməli çörəyimizi 2 yerə bölürük. Ortadan 2 yerə bölürük və belə deyim ki sizə, imkan olanda hətta çörəyi açıq vəziyyətdə grillə qoyub ya ə, quru tavada qızartmaq olar ki, çörəyin ə, bu hissəsi imkan olduğu vəziyyətdə hətta çörəyin 2 hissəsini quru tavaya qoyub biraz qızartmaq olar. Hansımdan ki, çörək soyu sözünə almır və yumuşalmır. Deməli çörəyi kəsəndən sonra biz əsas əsas birinci sosu çörəyə yaxırıq. tennisin inkişaf bizim tennisin inkişaf etdiyi çıqır başqa xarici ölkələrin, yəni hal-hazırda güclü tennis olan ölkələrin tennisdə inkişaf edir və dəyənmir. Amma qeyd etsək ki, bizim tennisə, bizim tennisin inkişafının əsas başlanğıcı olmalıdı uşaq tennisinin inkişafı, hansı ki hal-hazırda zəif vəziyyətdədir və belə deyim, Azərbaycanda hal-hazırda peşəkar tennisdən çox kürəşkar tennis göyür o, oynayır və hazırda həvəskar tennisçilərimiz bizim daha çox nəticələr göstərən ən ki peşəkar tennisçilərimiz peşəkar tennisçilərimiz əsasən ə, junior kateqoriyalı turnirlərdə iştirak edir. Hansı olar ki 17 yaşına gələrdi və hazırda Türkiyədə, İstanbulda və ya Antalyada olan ə, junior kateqoriyalı turnirlərdə iştirak edirlər. Amma ki qayıtsaq həvəskarlarımıza bizim həvəskarlarımızın deməli Ukrayna da, Rusiyada turnirlərdə qələbələri var həvəskar turnirlərində. A, yəni yenə də qeyd etmək istərdim ki, başlamaq lazımdır uşaq tənisindən və hər şey yəni uşaq yaşlarından başlayır və maksimum qədər məna yaradmaq lazımdır uşaqlarda tənisən. Deməli sousumuz və çörəyimiz hazırdır və indi istəyirdim, deməli yumurtanı qaynadırıq və əlavə etdiyimiz yumurtanı slayslara bölüb deməli çörəyimizin içinə. Bunun üçün yumurtanı təmizləmək lazımdır. Əslində yeməkləri belə deyim hazırlamaq 20-ci əsrdə çox da çətin bir şey deyil. Yəni YouTube-da hansı bir yemək istəsən yazıb ə, belə deyim hazırlamağını görüb və hazırlaya bilərsən. Amma ki özümə galsa, yəni rasionum çox çətin bir şey deyil əslində. Mən maksimum çalışıram bulgur, sonra makaron və falan deyim, karbohidratlar verən məhsullardan istifadə edim və protein vədən əsaslardan da əsas stoyuq döşüdür, yumurtadır, hansı ki maksimum, yəni xeyirlidir. Əsasən də yumurta narığı və olur arada qızıl balı, hansı ki o da axşam yeməyində daha yüngül olur. Yəni ə, belə deyim, yemək yeməyə qalandı çox da çətin belə dün yeməklər düşünmürəm. restorana qalandarsa, yəni kin idmançıları götürsək, elə bir idmançı yoxdur ki, ömrünün, yəni daha idman karyerasının başlanmasından ömrünün sonuna qədər ancaq düz qida alanır. Yəni hər bir idmançı və hər gün hər bir düz qida alanan insanlarda bir gün, yəni fride olur. Hansılarında ki, o adam ya kola içə bilər, ya fasulya yeyə bilər, yəni belə deyim, rasionu dəyişə bilər. Yəni o o günlərin sayı minimal olur ay ərzində ki, belə deyim, ə, qəbul etdiyimiz pozitiv yeməklərdən pozitiv şeylərin qabağın alması. Yəni elə günlər olur və inanmıram ki, hansısa bir insançı, yəni həftənin 7 günü hansısa bir restoranda yəni ona xeyirli olmayan yeməyi yeysin. Və yumurtalarımızı slayslara bölürük. Və sandırıcı düzəltməyə başlayırıq. İlk olaraq biz toyuqdan istifadə edəcəyik. Deməli toyuq slays-slays qoyuruq çörəyin üstünə və belə deyim sousun üstünə. Və bunun üstünə də biz tələvezimizi, yəni xiyar əlavə edirik. Belə deyim fast food 1 nömrəli qəbul olunmuş qida ona görədir ki, çünki fast foodda ə belə deyim lazımdır. Mən yağların sayı çoxdur. Əslında yağlar orqanizmə çox lazımdır. Yəni bitki yağları da götürsəyə, heyvandandan alınə gələn yağlar da götürsəyə və yaxud da ki, məsəl üçün, yox, bundan biruzaqdan. Əslında yağlar ə, deməli insan da sonda çox vacib bir ə, məhsuldur. Yəni bunu biz ə, deməli heyvan ətindən ola bilərik və yaxud ə, bitki yağları ə, bitki yağları ilə əvəz edə bilərik. Na, idmançılar əsasən yağları çalışır, məsəl üçün çərezlərdən almağa, hansılarda ki, rakisdir, sonra fındıqdır, sonra quzlu badamdır və sayra belə deyim, çərezlərdən almağa çalışırlar. Hə, əsasən də idmançılar ara kis yağından istifadə edirlər. Amma ki fastfoodlara qalanda orada yağların, yəni faizi çoxdur, həm də ki, yağlar xeyirli yağlar deyil deyə, yəni məncə heç bir adama fastfood xeyir vermir. Bu qədər fastfooda görə və send içimizdə deməli altdan sous, şüyütsüz smetan, sonra toyuq əti, ə, slayslara bölünmüş xiyar və yumurta. Ə, deməli, hal-hazırdakı vəziyyətdə send içimizin üstündə deməli sous, toyuq əti, xiyar və yumurtadır və bundan əlavə biz kağ əlavə edirik. sə qayıtsaqsə valideinlərə məsləhətim oydu ki, tennis əsində ə, çox gözəl bir idman növüdür. Yəni belə deyim, ə, fiziki naqruskalara keçsək, yəni boks Azərbaycanınız inkişaf edib, daha çox tennisdən ya xudgüləş və yaxud karate. Siz tennisdə sərbətə gətirə bilmə alma faizi var, amma ki, burada olan travmalar sizə ə, yəni hansısa bir xəsarət ömrünüzün axına gedir, xəsarət yetirən bir travmalar deyil. Ə, Tenisçilərəsə qayıtsaq, yəni uşaq tenisi ə, nə zamandan başlayır? Uşaqlar əslında, yəni 3 yaşından bəri, yəni top hissiyatını artırmaqla, yəni uşaqlara balaca top atmaqla, topu tutmaq ilə, uşağa topu qaytarmaqla və yaxud ə, topun getdiyi nöqtəyə baxmaqla, yəni gözü hiss eləyirsə topu, bu böyük bir inkişafdır uşaqda. Yəni o uşaq deməli topla olan idman növlərinə ə, belə deyim, meyli var. Ə, və tenisə qayıtsaq, yəni Məşçilər əsasən tennisçiləri, yəni uşaqları 6 yaşından başlayaq məşqələditməyə. Amma bundan öncə mən inanmıram ki, yəni hər hansı bir uşaq 6 yaşınə kimi heç bir idmanla məşğul olması və 6 yaşında gəlsin tennisə ona daha yaxşı olar. Çünki yenə də uşaq maksimum qədər toplu oyunlarla oynamalıdır ki, top hissiyatı artsın. Və qeyd etmək istərdim ki, hətta Azərbaycanda hal-hazırda yoxdur, amma xarici ölkələrdə, yəni yaxın Türkiyədə də bu Ə, şaftenisində böyük rol oynayır. Hansı ki, mini tenisdir. Yəni kortu bir neçə hissəyə bölməklə, yəni balaca uşaqlar üçün daha rahat anlatmaq olsun deyə kortun, yəni dazmelləri, yəni ölçüləri kort neçə bir neçə hissəyə bölünür və uşaqlar üçün daha rahat olur ə, kortda, kortu anlamaq. Və bundan əlavə uşaqlar tennisində toplar fərqli olur. Yəni ə, Böyük tenisdə hansılar ki, professional profi idmançılar iştirak edir, onların topları daha şöhdətli olur və tenis kortu üçün 50 dollar və dəyişir, amma uşaqların istifadə etdiyi toplar daha yüngül və yumşaq olur. Bundan sonra istərdim kafeyə əlavə eləmək. Kafeyə biz əlavə eləyirik, deməli sandviçimizlə də deməli yumurtanın üstündən Əslində qahını aşağıda da əlavə eləmək olardı. Yəni sousun üstündən, sous çörəyi çox nəm eləməsin. Amma bizim vəziyyətdə sous çox da nəm deyil diyəm. Qahını sonra da əlavə eləmək olar. Hal-hazırda məni izləyən tennisçilərdən əsas, belə deyim, əsas böyük hissəsi həvəskar tennisçiləridir və tennisdə inkişaf etməyin yolunun belədigini onların hamısı çox yaxşı bilir. Yəni biz mütləq çox mücadilə etdiyimiz akademiyasında Yəni tenis elə bir idman növüdür ki, yəni sən hər bir idman növü olduğu kimi, yəni böyük bir həvəsin olmalı olan idman növünə. Yəni sevməlisən də məşqol olduğun idmanı. Yəni insan sevmədiyi bir idman növü ilə məşq olanda onun inkişaf etmə şansı çox azdır. Göməslətim ola bilər ki, maksimum qədər yəni həvəslə tenisə yanaşsınlar və bu həm peşəkarlara, həm qeyri-peşəkarlara aidd. Yəni hansı bir şey, hansı bir işlə məşğul olursansa, maksimum qədər həvəslə və ə məşq maksimum qədər həvəslə məşgul olursansansa bunun axırda faydasını görürsən ya, və get etmək istərdim ki, yəni ə, zəhməti də unutmaq olmaz. Yəni maksimum qədər zəhmətə çəkmək lazımdır. Yəni ə, heç bir iş bir dəfədən alınmır. Yəni biz federallar deyilik, nadallar deyilik ki, yəni hansısa bir tennis hərəkəti bir dəfədən bizdə alınsın. Ona görə də zəhmətə çəkmək lazımdır. Ə, və sonda da ə, qida rejimindən qayıtmaq istərdim. Yəni həvəskar tennisçilər çox da qida rejimlə fikr vermirdilər və buna görə də ə, yəni biz yaş həddindən sonra artıq çəkilməyə gəlir, hansı ki, ə, belə deyim, ağırlıq yaradır tennisdə. Çünki tennisdə qaçmaq və ayaqla çox böyəl oynayır, hansılar ki, bədənin yəni Ə, maksimum gədər ağırlığına dözməyir disən ayaqların çünki sən kortun bir hissəsindən ə, fərqli bir hissəsinə keçmək üçün çox güc çətkilik lazımdır və hansındakı artıq çəkilməşət edir. Və gəldim ki, istərdim ki, ən ə, rahat bir tövsiyəm olardı ki, ya, yatmaqdan öncə, yəni 3 saat və ya 2 saat öncə çalışsınlar maksimum gədər yemək yeməsinlər və yeyirlərsə ə, bunu Məsəl üçün kəsmiklə əvəz edə biləmlər bu yeməyi, hansı ki, kazeinli protein adlanır. Yəni kəsmik ə, bütün yuxu ərzində orqanizmi maksimum dərəcədə proteinlərlə təchiz edir və bu yemək gecə yəyilməlidir və bütün yuxu boyu sizi narahat eləmir. Amma ki, ağır yeməklər yeyəndə özünüz bilirsiniz ki, gecələr çətin olur yatmaq. Ve sonunda fitness sendiri hazırdır. Nuş olsun.